Salam hörmətli abunecilər. 2-ci dərsimiz Şirvanşahlar dövləti və Dəvbənd əmirliyi idi. Bildiyimiz kimi, Ərəb xilafəti 9-cu əsr ortalarından parçalanmağa başladı və Qafqaz regionunda yeni dövlətlər yarandı. Bu dövlətlərdən biri də Şirvanşahlar dövlətidir. Bundan əlavə, bu ərazidə Şirvanşahlar dövlətindən başqa Dəvbənd əmirliyi, Sadilər, Salarilər, Şəddadlılar və Rəvadilər dövləti yarandı. Şirvanşahlar dövləti 861-ci ildə Heysem ibn Xalid tərəfindən yaradılmışdır. Dövlətin ilk idarə edən sülaləsi Məziyyədlər sülaləsi idi. 11-ci əsrdə dövlətin başına yeni sülalə, yəni Kəsravanələr sülaləsi, 1382-ci ildə isə Dərbəndlər sülaləsi keçdi. Şirvanşahlar dövlətinin paytaxtlarına nəzər salaq. İlk paytaxtı Şirvan şəhəri olmuşdur. 918-ci ildə Xəlifə e, Şirəşah Əbu Tahir paytaxtı Şamaxı şəhərindən köçürmüşdür. Və 1192-ci ildə isə Şamaxıda baş vermiş zəlzələnin səbəbi ilə Şirəşahlar dövlətinin paytaxtı Bakı şəhərinə köçürmüşdür. Bu vaxt Şirəşahlar dövlətinin e, başında 1-ci Axitan dururdu. Şirəşahlar dövləti 10-cu əsrdə ərazilərini genişləndirmişdir. 10-cu əsrin 80-ci illərində Şirvanşahlar dövlətinin ərazisinə Şəki, Bərdə, Sənariyə, Qəbələ, Şamaxı əraziləri daxil edilmişdir. 988-ci ildə Şirvanşahlar dövləti Dərbənd əmriliyini özündən aslı vəziyyətə sala bilmişdir. Şirvanşahlar dövləti 10-cu əsrdə həmçinin Səci və Saları dövlətindən aslı vəziyyətə düşmüşdür. 9-10-cu illərdə Şirvanşahlar dövlətinin ərazisində Slavyanlar hücum etmiş, lakin onlar burada məğlub edilmişdilər. 1032-1033-cü ildə Alan Sarir e, və Slavyan tayfaları Şirvanşahlar dövlətinin ərazisinə hücum etmişlər, lakin onlar Dərbənd tacimi tərəfindən məğlub edilmişdilər. 11-ci əsrdə bilirik ki, sərcuqlar Qafqaza yürüüş etmişlər və bu yürüüş zamanı 1066-cı ildə Şirvanşahlar dövləti asl vəziyyətə salınmışdır. Şah titulu ləğv edilmiş və onun yerinə Şirvan hakimi məlik tituluna daşımağa başlamışdır. Gəl Şirvanşahlar dövlətinin idarəçilik sisteminə nəzər salaq, dövləti müttəlak hakimiyyətə malik olan şah idarə edirdi, hakimiyyət onun irsən keçirdi. Ə ondan sonra hakimiyyətə onun oğlu, əgər oğlunun yoxu idisə, qardaşı gətirilirdi. Həmçinin burada mülki və maliyyə hakimiyyəti maliyyə idarəçiliyi vəzirdaşırdı. Adətən vəzirin də hakimiyyəti irsən keçirdi. Şahzadələr əyalətləri idarə edirdi. Dərbənd əmirliyi. Ərəblər Azərbaycanı işğal etdikdən sonra Dərbəndi Babil Əbva Yəni qaplar qapçı adlandırırdılar. Uzun müddət bu ərazini ərəb sərkərdələri idarə edidilər. Onların məqsədləri şimaldan e, bura həyata keçilən hücumların qarşısını almaq idi. Lakin 869-cu ildə Dərbent hakimi Haşin ibn Suraqa türklərin xilafətin mərkəzindəki qiyamından istifadə edərək bu ərazinin müstəqilliyini elan etdi dövləti Haşimlər sülaləsi idarə edirdi. 988-ci ildə Dərbənd əmirliyi Şirvanşahlar dövlətindən aslı vəziyyətə düşdü. 1075-ci ildə isə Şirvanşah I Fərizbədin dövründə Dərbənd əmirliyi tamamilə Şirvanşahlar dövləti tərəfindən suquta uğradıldı. Bununla da dərsimiz yekunlaşır. Sağ olun.